Azərbaycanda 100 il əvvəl yaradılan dövlətçilik ənənələri yaxın şərqin bir sıra ölkələri üçün tarixin nümunəvi səhifələrindən biridir. Mütərəqqi ideyalar əsasında bərqərar olan Cümhuriyyət Azərbaycan xalqının demokratik dəyərlərə önəm verdiyini göstərir. Bu fikirlər Cümhuriyyətin 100 illiyi münasibətilə Birləşmiş Ərəb Əmirliklərində keçirilən mərasimdə səsləndirilib. Ətraflı Şimali Afrika və Ərəb ölkələri üzrə təmsilçimiz Amal Alışarlı xəbər verir. Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Abu-Dabidə Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 100 illiyinə həsr edilən tədbir təşkil olundu. Azərbaycan səfirliyinin təşkilatçılığı ilə keçirilən mərasimdə Ərəb Əmirliklərinin dövlət və hökumət rəsmiləri, diplomatlar və həmvətənlərimiz iştirak etdilər. Gecədə dövlət himnimiz səsləndi. Azərbaycanın Birləşmiş Ərəb Əmirliklərindəki səfiri Daşqın Şikarov 1918-ci ilin may ayında müstəqil Azərbaycan dövlətinin yaradılmasını tariximizin böyük və əlamətdar hadisəsi kimi səciyyələndirdi. Diplomat dedi ki, xalqımız bu önəmli günü hər il fəxirlə, qürurla qeyd edir. Parlamentli Respublika olan Xalq Cümhuriyyəti Müsəlman Şərqində ilk demokratik dünyəvi dövlət nümunəsidir. 100 il əvvəl yaradılan Cümhuriyyət siyasi quruluşuna qısa zamanda həyata keçirə bildiyi demokratik islahatlara və mütərəqqi ideyalarına görə müasir Avropanın inkişaf etmiş dünyəvi dövlətlərindən heç də geri qalmırdı. Cümhuriyyət ideallarını daim yaşadan Azərbaycan xalqı ötən əsrin sonunda yenidən öz istiqlaliyyətini qazandı, müstəqilliyə qovuşdu. Bugün Prezident İlham Əliyevin liderliyi ilə həyata keçirilən siyasi kurs müstəqil Azərbaycanın güclənməsinə, tərəqqisinə xidmət edir. Bizim ölkələrimizin siyasi intellekti yüksək, bacarıqlı prezidentləri var. Onların yaratdığı möhkəm dostluğun nəticəsidir ki, bugün Azərbaycanın Cümhuriyyət bayramına Ərəb Əmirlikləri də qoşulur. Bu təntənəyə ortaq olur. Həm öz adımdan, həm də prezidentimiz adından Azərbaycan dövlətini, onun xalqını təbrik edirəm. Azərbaycan prezidentini və xalqını səmimi qəlbdən təbrik edirəm. Müstəqilliyimiz daimi, dostluğumuz əbədi olsun. Bugün Azərbaycanla münasibətlərimiz hər sahədə inkişaf edir. Ümid edirəm ki, əməkdaşlığımız gələcəkdə daha da genişlənəcək. Mən Abu-Dabiyə qonaq gəlmişəm və üst-üstə düşdü bizim 100 illiyi, Azərbaycanın 100 illiyi, Cümhuriyyətin 100 illiyi və çox gözəl səviyyədə, yüksək səviyyədə keçirildi. Mən çox şadım ki, burada iştirak edirəm və çox qürur hiss keçirdirəm ki, yəni belə gözəl tədbirlər olur. Yaşasın Azərbaycan, nə deyə bilərəm? Əla tədbir idi. Burada Azərbaycanın dövlətçilik tarixi və mədəniyyəti ilə tanışlıq imkanımız oldu. İştirakdan məmnun qaldıq. Təbrik edirik. Mərasim iştirakçılarına Azərbaycanın müasir turizm imkanları, mədəniyyət nümunələri, xalq musiqisi və milli təamları təqdim olundu. Qonaqlar Heydər Əliyev fondunun dəstəyi ilə lentə alınan Əbədi Ezamiyyət filminə baxdılar. Amal Alışarlı, Azərbaycan Televiziyasının Şimali Afrika və Ərəb ölkələri bürosu.